Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam əziz tamaşaçılar, Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. İngilis dilindən bugünkü mövzumuz isim mövzusunun davamıdır. Gəlin nəzər salaq isim bölməsinə, keçən dərsimizdə biz nə haqda danışmışdıq? Ümumiyyətlə isim nədir? İsmin təsnifatı, quruluşca növləri, sayılan isimlər, sayılmayan isimlər. Bugünkü mövzumuzda isə ismin kəmiyyətcə növləri haqqında danışacağıq. İsim kəmiyyətcə tək və cəm isimlərə bölünür. Yəni, tək isimlər bildiyimiz kimi varlığından bir dənə olan isimlər nəzərdə tutulur və qeyd etməliyəm ki, sayılmayan isimlərin özləri də tək isimləri daxildir. Tək isimlər sayılan isimlərdirsə də, keçən dərsimizdə də qeyd etdiyimiz kimi, müəyyənlik artikli, an, mütləq şəkildə istifadə edilir. Cəm isimlər haqqında danışdıqda isə, cəm isimlər əksərən s sonluğunun şəkilçisinin artırılması ilə düzəlir. Misal üçün, e-book, bir kitab, books, kitablar, e-chair, bir stool, chairs, stullar, e-bird, bir quş, birds, quşlar, an apple, bir alma və apples, almalar. Ancaq sonu s, ss, tch, ch, sh, o, x ilə bitən isimlərimizin cəmləndirərkən isə es sonluğundan istifadə edirik. Misal üçün, e-box, x hərfi ilə bitdiyi üçün es cəm şəkilçisi artırılıb, boxes olmuşdur. E-bas, buses, glass, glasses, potato, potatoes və digər nümunələrlə də buradan tanış ola bilərsiniz. Ancaq bir istisnamız vardır. Bildiyimiz kimi qrammatika istisnasız mümkünsüzdür. Sonu o ilə bitən bəzi sözlərimiz vardır ki, onlara es-lə deyil, tək es artırmaqla cəmləndiririk. Misal üçün, piano, pianos, kilo, kilos, radio, radios, video, videos, foto, fotos və zoo, zoos. Bu kimi sözlərin sonları o ilə bitsə də onlara es deyil, sadəcə es cəm artırmalıyıq. Sonu f, fi ilə bitən isimlərimizdə f hərfi v-yə çevrilir və es cəm şəkilçisi artırılır. Misal üçün, shelf, shelves, rəf, rəflər, loaf, loaves, knife, knives, wife, wives və digərləri. İstisna olaraq bildirməliyik ki, sonu fi ilə bitsə də bəzi sözlərimiz var ki, onlara f-nin v-yə çevrilməsi halı və üzərinə es əlavə edilməsi halı baş vermir. Bunlara roof, cliff, chief və bleef sözləri aiddir. Misal üçün, roof, roofs, cliff, cliffs, chief, chiefs, bleef, bleefs sözlərini nümunə gətirə bilərik. Və sonu v ilə bitən sözlərimiz. Sonu v ilə bitən sözlərimizdə ikili hal baş verir. Sonu v ilə bitən isimlərimizdə v-dən əvvəl samit gələrsə, v samiti a-ya çevrilir və üzərinə es gəlirik. Saitlə bitərsə, olduğu kimi qalır və üzərinə s cəm əlavə edirik. Misal üçün, city, gördüyümüz kimi v çevrilib a-ya, üzərinə gəlmişik es. Cities, baby, v ilə bitir. Babies, country, countries, army, armies və s. Ancaq site-lə bitəndə gördüyümüz kimi y-dən əvvəl site gəlir. Site ingilisində vowel-dır və olduğu kimi qalır. Üzərinə sadəcə s cəm gəlirik. A boy, boys, a toy, toys, a day, days, a ray, rays.
Və bəzi isimlərimiz vardır ki, onlara SES şəkilsi artırılaraq cəmlənməsi qaydasına tabi deyildir. Bunlara kökündən dəyişən cəmlənən isimlər deyilir, yəni ingiliscə irregular plural nouns. Bu isimlərin mütləq şəkildə əzbərləmək vacibdir. A man, kişi, men, kişilər. A woman, qadın, women, qadınlar. A foot, ayaq, feet, ayaqlar. A louse, bit, lice, bitlər. A mouse, sıçan, mice, sıçanlar. Və yaxud da ki, an ox, öküz, oxen, öküzlər. A person, şəxs, pupil, adamlar. Və child, uşaq, children, uşaqlar. Və bəzi isimlər vardır ki, onların sadəcə cəm halı mövcuddur. Bu isimlərimiz ya iki eyni hissədən ibarət olan isimlərdir, yaxud da ki, topluluq bildirən. Misal üçün, trousers, iki hissədən ibarət olan, shoes, ayaqqablar, socks, corablar, gloves, əlcəklər, tights, scales, glasses, scissors, spectacles və shorts və digərləri daxildir. Və topluluq bildirən isimlərimiz isə goods, pupils, stairs, police, and clothes, poultry və bir sıra sözlərimiz qeyd edildiyi kimi daxildir. Bu isimlərin xəbərləri həmişə cəmd olur. Belə bir sual yarana bilər ki, bu isimlər bir cümlə tərkibində xəbər təkdə işlənmişdir. Bu isimləri necə təkə gətirə bilərik? Bu kimi isimlərin xəbərdə təklə işlənirsə də, onların qarşısında of-lə olan ifadələr istifadə etməliyik. Misal üçün, burada scales, scales-dan sonra xəbər is yazılıbsa da və yaxud da ki, öndə xəbər is yazılıbsa da orada a piece of scales işlətməliyik. Çünki scales-dan sonra və yaxud da ki, öndə xəbərimiz are işlənməlidir. Yəni, cəmdə işlənməlidir və yaxud da were işlənməlidir və yaxud da ki, have işlənməlidir. Ancaq onun xəbəri is, was, has və misal üçün feillərimiz goes, comes bu şəkildə feil üçüncü şəxsin təkində işlənilibsə də burada of-lu, of-dan öncə işlənən tək isimlərdən tək kəmiyyət bildirən numerativ isimlərdən istifadə etmək vacibdir. Az öncə də qeyd etdiyimiz kimi, həmişə cəmdə işlənən isimlərin xəbərləri cəmdə olmalıdır. Misal üçün, shoes iki hissədən ibarət olan isimdir və onun xəbəri cəmdir. Cəm xəbərləri dedikdə bir daha təkrarlayaq. Nələri nəzərdə tuturuq? Are, were, have, go və fiilin bazı forması nəzərdə tutulur. Ancaq ikinci nümunəyə baxsaq, oxşar cümlələr ola bilər, ancaq məzmun cəhətdən və qramatik cəhətdən xüsusi fərqlər vardır. Bu kimi cümlələrdə, biz sayılmayan isimlərdə də bunu qeyd eləmişdik. Əgər of-dan olan ifadə varsa, burada of-dan öncəyə baxacaq. A pair of təkdə olduğu üçün, biz burada shoes-a deyil də, a pair of-a baxıb, xəbərimizi təkdə, is şəklində göstərəcəyik. Xəbərin təkdə olmağı dedikdə nəyi nəzərdə tuturuq? To be-nin is forması, was forması, has. Fiillərdə isə indiki zamanda üçüncü şəxsin təkində is şəkilçisi goes, comes, reads şəklində olan nümunələri nəzərə almalıyıq. Və növbəti bir qeydimiz. Polis həmişə cəmdə işlənən isimdir. Bəs biz polisi təkdə işlətmək üçün nədən istifadə etməliyik? Man sözündən istifadə etməliyik. A police man, a police woman, a police officer və s. Normalda deyirik ki, police are asking you. Ancaq a policeman, a police woman, a police officer dedikdə isə xəbərimiz is şəklində olacaq. Və bəzi isimlərimiz var ki, onlar həm təkdə, həm cəmdə işlənə bilər. Misal üçün, a sheep, bir dənə qoyun, sheep, qoyunlar. A craft, craft. A swine, swine. A fish, fish. A deer, deer və s. Ən çox işlənən, istifadəyə yararlı sözlərimiz bunlardır. Bu sözləri əzbərləməyimiz mütləqdir. Misal üçün, buradakı nümunələrdə gördüyünüz kimi, bəs bunları cümlə tərkibində necə seçəcəyik? Cümlədə onların təyin edicisindən. Əgər qarşısında biz bilirik ki, an artikli tək isimləri, tək sayılan isimləri düzəltdiyi üçün a deer təkdə, to deer cəmdə hesab edilir. Gəlin nümunəyə nəzər salaq. A swine deyir. A swine olduğu üçün xəbərimiz təkdə olacaq. Yəni, there is a swine in the yard. Və yaxud da ki, sheep
Bilirik ki, ship sözü həm təkdən, həm cəmdə işlənən isimdir. Ancaq qarşısında many təyin edicisi olduğu üçün many ship cəmdə işlənəcək. Yəni, there are many ship in the garden. Gəlin, indi isə mürəkkəb isimlərin cəmlənməsinə nəzər salaq. Biz öncəki dərsimizdə də qeyd etmişdik ki, mürəkkəb isimlər bitişik, depsli və ayrı yazılır. Bitişik yazılan mürəkkəb isimlər sözün sonuna və o sözün sonundakı hərflərə nəzərən S-S cəmlənməsi ilə düzələn qaydaya tabidir. Misal üçün, classroom, classrooms, classmate, classmates bu qəbildən sözlərə aiddir. Difslə yazılan mürəkkəb isimlərimizdə isə iki sözün birləşməsindən ibarətdirsə də bu sözlər də sona artırılır. Misal üçün, pen friend, pen friends, an apple tree, apple trees. Ancaq sözünlə birləşən mürəkkəb isimlərimizdə isə burada əsas hissiyə, əsas məzmunu ifadə edən hissiyə cəm şəkilçisi artırırıq. A mother-in-law, mothers-in-law. Gördüyümüz kimi sona yox, in-dən önə artırıldı. An editor-in-chief, editors-in-chief. Digər nümunədə isə sonu mənlə və yaxud da ki, women-lə bitən mürəkkəb isimlərimiz haqqında danışacağıq. Bu isimlərdə mən bildiyimiz kimi cəmlənərkən kökündən dəyişdiyi üçün, qaydasız cəmlənən isimlərə tabi olduğu üçün mürəkkəb isimlərin tərkibində də həmin hadisə baş verir. A sportsman, sportsman şəklində. A saleswoman, a saleswoman şəklində cəmlənmiş olur. Və bəzən biz cəm isimləri tərkibində sifət olan sözlərdə də görə bilirik. Bu isimlər Z üstəgəlik. Sifət cəm isim konstruksiyasında ifadə olunur. Misal üçün, the old, old sifətinin qarşısına the artikli artıraraq yaşlılar və yaxud da ki, the rich, rich sifətinin qarşısına the artikli artıraraq varlılar, the dumblarlar, the deaf karlar, the blind körlar, the injured yaralılar və s. bu qəbildən olan nümunələri nəzərinizə çatdıra bilərik. Gəlin, indi isə ismin tək və cəm halına aid olan nümunələrə, testlərə nəzər salaq. Tapşırığımızda choose the line of the nouns in the singular. Singular bildiyimiz kimi tək isimlər deməkdir. Və tək isimlər olan cərgəni seçin. Gəlin, baxaq. Biz bilirik ki, scales cəmdə işlənən isimdir. Ship qarşısında e olsaydı təkdə, yoxdursa da cəmdə işlənən isimdir. A variantını çıxırıq. Air sayılmayan isimdir, təkdədir. Olar, pen, friends, cəmdədir. Çıxırıq. C variantında iron sayılmayan isimdir, olar. Sportsman isə men, kökündəki men sözü qaydasız cəmlənən isimlərə aid olduğu üçün cəm halda olan mürəkkəb isimdir. Və həmin variantı çıxırıq. Polis həmişə cəmdə olan isim olduğu üçün bu variantı da kənara qoyuruq və qalır E variantı paper, cotton, advice. Bir daha xatırlatmaq istəyirəm ki, bəzən şagirdlər sual qarşısında qalırlar. Sayılmayan isimlər gördükdə onun tək isim kateqoriyasına daxil etmirlər. Bu, yanlışdır. Sayılmayan isimlər qeyd etdiyimiz kimi həm də tək isimlər hesab edilir. Növbəti testimiz. Choose the line of the nouns in the plural. Cəmdə olan isimlərin sırasını seçin. Plural cəm isimlər. Advice sayılmayan isimdir. Ona görə həmişə təkdə olduğu üçün A variantına çıxdıq. Close toplu isimdir olar. Ancaq news sayılmayan isim olduğu üçün news variantında olan B variantını çıxırıq. Money sayılmayan isimdir. Təkdədir çıxırıq. Hair sözü həm sayılan, həm sayılmayan isimdir. Ancaq cəmdə deyil. Əgər sayılan isim olsaydı, S şəkilçisi əlavə olunardı. Hairs olardı. Bu şəkildə də hair çıxırıq. Trousers toplu isimdir. İki hissədən ibarət olan cəm isimdir. People toplu isimdir və mice kökündən dəyişən cəmlənən isimdir. Variantımız Y. Növbəti tapşırığımız. Choose the line of the nouns in the plural. Cəmdə olan isimləri seçək. Plural, cəm, singular, tək. Aha. Knife təkdədir. Çıxırıq. Baby təkdədir. Çıxırıq. Person təkdədir. Cəmi people idi. Xatırlayaq ki, foot təkdədir. Cəmi feet idi. Və variantımız Y. Tooth, teeth. Diş, dişlər, düz. Ox, oxen. Öküz, öküzlər. Cavabımız Y variantı.
Choose the line of the nouns in the singular. Təkdə olan isimləri seçin. Glass, təkdədir, olar. Sugar, təkdədir, olar. Ancaq gives, olmaz. Money, təkdədir, sayılmayan isimdir, olar. Mice, mouse-un cəmidir, çıxırıq. Wealth, sayılmayan isimdir, olar. Furniture, sayılmayan isimdir, təkdədir, olar. Ancaq scissors, iki hissədən ibarət olan, həmişə cəmdə işlənən isimdir, çıxırıq. Penny, təkdədir, olar. Politeness, təkdədir, olar. Leaf, təkdədir, olar. Cavabımız D. Gəlin görək, Y variantında səhv nədir? Paltry, topluluq bildirən isimdir. Çıxırıq. Bununla da dərsimiz başa çatdı. Xatırladım ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.